Dmitri Medvedev, İsrailin BMT-nin baş katibi Antonio Guterres'i arzuolunmaz şəxs elan etməsini şərh edib. O nələr deyib, ətraflı irəliyən dəqiqələrdə məlumat alacaqsınız. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılarımız. Xəbərlərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada Jalə Ədilovadır. Əvvəlcə anonslara diqqət edək. Ermənistanda hakimiyyət əleyhinə aksiyalar başladı. Baqrat Qastanyan hökumətdən nə tələb edir? Livan İsraili raket atəşinə tutdu. Hücum zamanı yaralananlar var. Paytaxtın Nərimanov rayonunda təhlükəli anlar. Fövqəladə Hallar Nazirliyi məlumat yaydı. İndi isə daha ətraflı təqdim edirik. Nazir Ceyhun Bayramov Rusiyaya işgüzar səfərə yola düşüb. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Xəbərdə Ceyhun Bayramovun səfərinin məqsədi də açıqlanıb. Xarici İşlər Naziri Ceyhun Bayramov Müstəqil Dövlətlər Birliyinin Xarici İşlər Nazirləri Şurasının iclasında iştirak etmək məqsədi ilə Rusiyanın paytaxtı Moskva şəhərinə işgüzar səfərə yola düşüb. Bu barədə Azərbaycanın Xarici İşlər Nazirliyi məlumat yayıb. Səfər çərçivəsində Nazirin MDB Xarici İşlər Nazirləri Şurasının iclasında çıxışı, habelə yüksək səviyyəli görüşləri iştirakı nəzərdə tutulur. 44 günlük vətən müharibəsi bu, həm də bizim haqq savaşımız idi. 30 ildir davam edən işğal, bu müddətdə aparılan danışıqlar heç bir nəticə vermədiyindən artıq Azərbaycanın səbri tükənmişdi. Elə buna görə də 4 il öncə, sentyabrın 27-sində xalq olaraq bir araya gəlib yumruq kimi birləşdik. Artıq bizim olanı geri almağın vaxtı idi. 44 gün davam edən haqq savaşımızın 11-ci günü nələrlə yadda qalıb, izləyək. İl oktyabrın 7-si, vətən müharibəsinin 11-ci günü. Hədəf yenə də hərbi obyektlərin yerləşmədiyi münaqişə zonasından kənar ərazilərdir. Hədəf yenə də dinc və günahsız əhalidir. Bəli, ordumuz işğal altında olan şəhər, kənd və qəsəbə, strateji yüksəklikləri qarış-qarış, addım-addım işğaldan azad etdikcə, azğın erməni silahlı qüvvələri cəbhə xəttindən kilometrlərlə uzaqda yerləşən ərazilərimizi, mülki infrastruktur obyektlərini ballistik raketlərlə atəşə tutmaqda davam edir. Ermənistan-Azərbaycan dövlət sərhədinin Axsafa rayonu hissəsində uçuş keçirməyə cəhd göstərən düşmənin pilotsuz uçuş aparatı da hava hücumundan müdafiə bölmələrimiz tərəfindən dərhal məhv edilir. Ermənistan ordusunun acizliyi və Ermənistanın hərbi siyasi yöneticilərinin cinayəti. Çünki sivillərə zorakılıq göstərmək, onlara qarşı atəş açmaq, ballistik raketlərlə sivil şəhərlərə dağıtmaq hərbi cinayət sayılır və bunu göstərir ki, döyüş meydanında Ermənistan görür ki, bizim önümüzdə dura bilmir, döyüşü kaybedir və bizi durdurmaq üçün eyni zamanda maksimum dərəcədə sivil əhaliyə qarşı cinayət törətmək üçün belə çirkin əməllərə əl atır. Bu bir də Ermənistanın faşist mahiyyətini göstərir, rejimin faşist mahiyyətini göstərir. Ancaq düşmənin bu faşist mahiyyəti Azərbaycan xalqını qorxutmadı. Həmin bölgələrdə, şəhər və kəndlərdə yaşayan soydaşlarımız möhkəm dayandılar. Vətən sağ olsun, torpaqlar tezliklə işğaldan azad edilsin deyərək ordumuza mənəvi dəstək verdilər. Bu dəstəkdən güc alan Azərbaycan ordususa müəyyən olunmuş istiqamətlərdə irəliyərək yeni dayaq məntəqələrini azad etməklə ərazilərimizi düşmən qüvvələrindən təmizlədi. Prezident Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə Müdafiə Nazirliyinin Mərkəzi Komanda məntəqəsində Nazirliyin rəhbər heyəti və cəbhə bölgəsində yerləşən birlik komandirlərinin iştirakı ilə operativ müşavirə keçirildi.
Hərbi uğurların diplomatik müstəvidə davam etdirilməsi isə növbəti addımlar üçün geniş imkanlar açdı. Bu mənada dövlət başçısının oktyabrın 7-sində Euronews-a müsahibəsi ölkəmizin haqlı mövqeyinin beynəlxalq ictimaiyyətə çatdırılmasında müstəsna əhəmiyyətə malik idi. Ermənistanın başnaziri Azərbaycana 1 santimetr torpağın belə qaytarılmayacağına, Qarabağ Ermənistandır deyəndə, onlar Cenevre Konvensiyasının kobud pozuntusu sayılan əcnəbi şəxslərin işğal olunmuş ərazilərdə məskunlaşmasını təşkil edəndə danışıqlar prosesini məhv edirlər. Bundan sonra bizi buna görə günahlandırmaq üçün onlar bizə 3 dəfə, iyul, avqust və sentyabr aylarında hücum edirlər. Biz onları döyüş meydanında məğlub etdikdə, onlar Azərbaycanı dayandırmaq üçün hər kəsə zəng edir və hər kəsə yalvarırlar. Biz dayanmaq istəyirik, lakin biz işğalın dayanmasını istəyirik. Buna görə Ermənistanın ünvanına əsas mesaj ondan ibarət olmalıdır ki, biz Ermənistanın torpağında deyilik, biz öz torpağımızdayıq. Bəli, öz torpağı uğrunda vuruşan igidlərimizin ərazilərimizi işğalçılardan təmizləməsi Azərbaycan tarixinə qızıl hərflərlə şanlı səhifələr yazdı. Cəsur ordumuzun bir-birinin ardınca qələbələr qazanması 30 ildir boğazımızda düyünlənən vətən niskilini vüsala çevirdi. Ermənistanda daxili gərginlik yenidən artıb, belə ki, vətəndaşlar hakimiyyət əleyhinə çıxaraq küçələr axışıb. Aksiya rəhbərlik edən isə Baqrat Qalstanyandı. O, ölkənin ictimai televiziyasında da çıxış edib. Görək, yepiskop hakimiyyətdən nə tələb edib? Ermənistanın paytaxtı İrəvanın Respublika meydanında müqəddəs mübarizə hərəkatının lideri Baqrat Qalstanyanın rəhbərliyi ilə miting keçirilir. Mitingdən sonra Qalstanyan və tərəfdarları canlı yayım tələbi ilə ictimai televiziyanın binasına doğru yürüş ediblər. Telekanalın direktoru bildirib ki, onlar yepiskopun canlı müsahibəsini efirə verə bilərlər. Baqrat Qalstanyan bununla razılaşıb və ictimai televiziyada danışıb. O həmçinin bildirib ki, bu toplanışla mübarizənin həlledici mərhələsi başlayır. Qalstanyanın sözlərinə görə, tərəfdarları ilə Konstitusiya Məhkəməsinin binasına gedəcək. O həmçinin Konstitusiya Məhkəməsinin bütün keçmiş və indiki hakimlərini məhkəmənin qarşısına çıxmağa dəvət edib. Baqrat Qalstanyan növbəti addımları Konstitusiya Məhkəməsində açıqlayacaqlarını bildirib. Yaxın şərqdə vəziyyət gərgin olaraq qalır. Belə ki, İsrail yenidən raket atəşinə tutulub. Ölkənin şimal bölgəsinə edilən hücumun arxasında Livanın dayandığı bildirilib. Görək, hazırda vəziyyət necədir? İsrail ölkənin şimalının yenidən raket atəşinə tutulduğunu açıqlayıb. Gün ərzində Livandan İsrailə doğru 120-dən çox mərmi atılıb. Nəticədə İsrailin şimalında 10 nəfər yaralanıb. Hərbçilər gün ərzində ölkənin şimalında bir neçə atəş dalğası olduğunu bildiriblər. Ordunun bildirdiyinə görə raketlərin bəziləri havada zərərsizləşdirilib. Qeyd edək ki, 2023-cü il oktyabrın 7-sində Həmas İsrailin nəzarətində olan ərazilərə hücum edib. Buna cavab olaraq İsrail ordusu Qəzzada hərbi əməliyyatlara başlayıb. Bu arada İsrail ordusunun Qəzza zolağı ilə sərhəddə yerləşən bölmələri Həmasın hücumunun birinci il dönümü ərəfəsində yüksək döyüş hazırlığı vəziyyətinə gətirilib və əlavə qüvvələrlə gücləndirilib. Qoşunlar həm hücuma, həm də müdafiəyə hazırdır. Bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Məlumata görə, İsrail ordusu Həmasın hərbi potensialının xeyli zəifləməsinə baxmayaraq, Qəzza zolağından mümkün raket hücumlarından ehtiyat edir. Bu arada İsrailin sabiq başnaziri İranın hücumlarına qarşılıq verməklə bağlı çağırış edib. O, İslam Respublikasında konkret olaraq hansı obyektləri hədəf almaq lazım olduğunu da açıqlayıb. Naftali Bennett Amerika Birləşmiş Ştatları prezidentini də tənqid edib. Görək, siyasətçi dövlət başçısını nədə ittiham edib? İsrailin keçmiş başnaziri Naftali Bennett bəyan edib ki, qalan vaxt ərzində İranı devirmək üçün nüvə obyektlərini, hökumətin rəhbərlərini və Tehranın əsas iqtisadi maraqlarını hədəf almaq lazımdır.
sabiq nazir X hesabında paylaşım edərək, ABŞ Prezidenti Joe Biden'in İsrail'dən İran'ın nüvə obyektlərinə hücum etməməsi istəyini tənqid edib. O bildirib ki, İran 30 ildən artıqdır İsraili hədəf alır. İsrail İran'ın nüvə obyektlərinə və İslam Respublikasının rəhbərlərinə hücum etməli, İran hökumətinin əsas iqtisadi maraqlarını hədəf almalı və onları iflic vəziyyətinə salmalıdır, deyə sabiq baş nazir qeyd edib. İsrail Prezidenti İshak Herzog isə yaxın şərqdəki siyasi qüvvələrə çağırış edib. Dövlət başçısı onlardan İranla bağlı nə istəyib? Ətraflı sıradakı sujetdə. İsrail Prezidenti İshak Herzog yaxın şərqdəki siyasi qüvvələri İrana qarşı birləşməyə və radikallara qarşı mübarizə aparmaq üçün NATO kimi ittifak yaratmağa çağırıb. O regionun sakinlərinə və siyasi qüvvələrinə, xüsusən də İran və Livan xalqına müraciət edərək Tehranın qarşısını almağa çağırıb. İsrail Prezidenti İranı yaxın şərqin təhlükəsizliyinə real təhlükə adlandırıb. Herzog İsrailin Tehrana qarşı cavab planının nəzərdən keçirildiyini xatırladıb. Lakin mümkün cavabın formatı və ya vaxtını açıqlamayıb. Bir müddət öncə İsrailin BMT-nin baş katibi Antonio Guterres arz olunmaz şəxs elan etməsi barədə məlumat vermişdik. Rusiya Təhlükəsizlik Şurası katibinin müavini Dmitri Medvedev həmin məsələni şərh edib. O, ölkəsini İsraildən nümunə götürməyə səsləyib. İsraildə nümunə götürmək lazımdır. Bunu Rusiya Təhlükəsizlik Şurası katibinin müavini Dmitri Medvedev özünün Telegram kanalında yazıb. O, İsrailin BMT-nin baş katibi Antonio Guterres-i arzu olunmaz şəxs elan etməsini şərh edib. Medvedev bildirib ki, İsraildən nümunə götürmək və bu qərarı bütün dost olmayan ölkələrin liderlərinə qarşı tətbiq etmək lazımdır. Bütün dost olmayan dövlətlərin və beynəlxalq təşkilatların rəhbərləri arzu olunmaz elan edilsə və onlarla görüşməsələr, o zaman problemlər öz-özünə aradan qalxacaq, deyə Medvedev qeyd edib. Xatırladaq ki, İsrail İranın raket hücumunu pisləmədiyi üçün Antonio Guterres-i arzu olunmaz şəxs elan edib. Baku News izləyirsiniz. Ordumuzun hərbi qulluqçusu dünyasını dəyişib, xəbəri Müdafiə Nazirliyi yayıb. Nazirlik əsgər Əsədlinin ölümünün səbəbini açıqlayıb. Azərbaycan ordusunun hərbi qulluqçusu vəfat edib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, əsgər Firuzoğlu Əsədli kəskin ürək və ağciyər çatışmazlığından dünyasını dəyişib. O, səhhətinin qəfil pisləşməsi səbəbindən tibb müəssisəsinə təxliyə olunub. Tibb müəssisəsinə təxliyə olunarkən vəfat edib. Faktla bağlı araşdırma aparılır. Paytaxtın Nərimanov rayonu ərazisində hərbi sursatlar aşkar edilib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, Nazirliyin xüsusi riskli xilasetmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb edilib. Ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra əraziyə baxış zamanı aşkar edilmiş döyüş tətbiqinə yararlı 100 ədəd mərmi və 300 qram barıt mütəxəssislər tərəfindən zərərsizləşdirilməsi üçün götürülərək kənarlaşdırılıb. Belə dəyərli tamaşaçılarımız saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla bizi Azerspace Pay vasitəsilə həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Silikon Bank Telekomda 10-cu Silinetdə 18-ci Connect TV-də 2-ci KTV-də analog yayımında 12-ci rəqəmsal yayımda 22-ci kanalda Ailə TV-də IP yayımında 66 rəqəmsal yayımda 16, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Növbəti xəbər buraxılışımızda yenidən görüşmə müdüyünə sağ olun, sağlıqla qalın.